Beyləqan rayonun Mil qəsəbəsinin sakinləri içməli su sarıdan çətinlik çəkdiklərini bildirirlər. Bu məsələ ilə bağlı verilişimizə şikayət edən sakinlər deyir ki, kənddən 2 kilometr məsafədə 2 artezyan qoyulsa da onlar o artezyanlardan istifadə edə bilmirlər. Səbəb isə həm yollarının uzaq olması, həm də artezyanların işlək olmamasıdır. Mil qəsəbəsinin sakinləri qarşılaşdıqları problemlə bağlı müvafiq qurumlara müraciət ediblər. Amma təəssüf ki, onlara bu məsələ ilə bağlı köməklik göstərən olmayıb. Hazırda içməli suyu rayondan aldıqlarını bildirən sakinlər buna görə 20-30 manat ödəməyə məcburdular. Bizim ərazidə 2 kilometr məsafədə artezyan vurulub, sudan İndiki hal-hazırda o sudan istifadə etmirik, edə bilmirik və söz verilir ki, çən qoyulacaq, çən qoyulandan sonra xəttlər çəkiləcək hər bir toçqalara paylanacaq. Hal-hazırda satın alırıq, yəni gətirirlər, satırlar, tonnajla da alırıq lazım olanda, az-az da alırıq, müəyyən yəni, qiymətlərlə su ilə bizi təmin edirlər. Neçə müddətdir ki, susuzluqdan əziyyət çəkirik və yaşlı nəslin dediyinə görə də artıq 50-ci illərdən bu kəndə su çəkilmir. Dəfələrlə də aidiyyəti qurumlara müraciət eləmişik. Müraciətimizə məhəl qoyan yoxdur. Hal-hazırda vəziyyət belə davam edir. Yol məsafəni gördünüz kəndlə bizim bu artizanın məsafəsini. Bu artizan vurulub, su istifadə edə bilmirik. Bu su hara tökülür, onu da bilmirik. İki artizan vurulub, kənddə su içəmirik biz. Qurut suları içirik. Kanaldan gedən, böyük kanallardan gedən sulardan içirik, qurut suları. Biz su bilmirik hara gedir, nədir, nədir. Bu artizan vurulub kənd üçün, bəni istifadə edə bilmirik, biz onu bilmirik. Beyləqan rayonu Mil qəsəbəsinin sakinlərinin susuzluq probleminə Mil qəsəbə bələdiyyəsinin sədri Rasim Mehdiyev aydınlıq gətirdi. Bizim qəsəbədə iki artizan vurulmuşdur. Onun biri suvarma sistemləri üçün, biri isə içməli su üçün. Hal-hazırda suvarma sistemlərindən vurulan əhalinin istifadəsindədir. İçməli su ilə olan isə hələ ki, ilin yekununa kimi aidiyyəti orqanların dediklərinə görə kəndin cəmatının istifadəsinə veriləcəkdir. Odur ki, dəyərli Mil qəsəbəsinin sakinləri, təəssüf ki, sizə hələ bir müddət ümid etmək qalır ki, verilən bütün vədlər icra edilərək tezliklə öz təsdiqini tapacaq.